Hər vaxtınız xeyir dəyərli izləyicilər. Salamlayıq sizlərin hər birini gözəl gündə. Belə bir kiçik iki otaqlı ev sizə çəkib göstəririk. Yəni kiçik büdcə üçün çox gözəl bir imkandır. Evə daxil olarkən qapıdan daxil olub birbaşa belə bir mətbəxdir. Tam dolu əşyaları ilə birlikdə satılır. Evdən 1-2 əşya götürüləcək. Yəni paltar yuyan, televizor və divan. Bura isə sanitar qovşaqdır. Üzr elədikdə kiçik bir qonaq otağı. Gözəl də bir qiymətə satışa çıxarılıb. 20.000 manata satılır. Xırdalan şəhərində Heydərəli prospektinin arası 50 metrdir. Yəni yer olaraq çox gözəl bir ərazidir. Gördüyünüz yataq otağında bütün əşyalar qalacaq. Tam dolu şəkildə satılır. Çox gözəl bir ərazidə yerləşir. Bir daha qeyd edirəm. Qazı su işığı daimidir. Evdən götürüləcək əşyalar, televizor, gördüyünüz bu divan və paltar yuyan olacaq. Digər bütün əşyalar evdə qalacaq. Cəmi 20.000 manata satılır. Yəni 20.000 manata satışa çıxarılıb. Bir daha baxın, belə bir mətbəx. Kiçik bir evdir. Yəni kiçik büdcə üçün normal bir evdir. Diqqətinizə görə minnətdarıq, növbəti çəkilişlərdə görüşərik.